Salamu aleykum, değerli dostlar, aziz izleyiciler. Yeniden sizleri salamlayırıq Bini Açılıq qəsəbəsindən. Aziz dostlar, bugün de bir evin təqdimatına gəlmişik. Gördüğünüz gibi bu evin giriş hissəsidir, çox möhtəşəm evdir dostlar. Bu hissəsi qaraj hissəsidir. Burada giriş hissəsidir. Aziz dostlar, keçirəm həyətimizi. Bizi də göstereyim. Dostlar, gördüğünüz gibi çok geniş həyəti var. Çok zövqlə işlənilir. Dostlar, her şey qaydasındadır. Bura yaşıllıq hissəsidir. Gördüğünüz gibi. Bura qarajlı, çöldən də qaraja yol var. Qaraj buradan yarı olunur. Həyətimiz tam döşənilib. Ağaclar əkilib. Tam qaydasa dostlar. Əziz dostlar. Gir yaşayıb axtaranlar, geniş otaqları olsun, 3 yataq otağı, 1 qonaq otağı, mətbəxi, hamam tualeti ayrı-ayrıdır. Burası dostlar, bu hissəsidir. Gördüyünüz kimi. Evin yanlarında məsafəsi də var. Dostlar, mən evin içində keçməmişdən qabaq hər birinizdən bir xahişim var. Kanalımıza abunə olun, yorumlar yazın çoxlu əziz dostlar. Zil düyməsini basın, hər dəfə videolarımız qarşınıza çıxsın. Dostlar, gördüyünüz kimi bura qardirov şkafı kimi yığılıb, çöl üçün, nəsə artıq əşyara qoymaq üçün, ayaqqabı qoymaq üçün. Bura eyvan hissəmizdir. Setka vəzidir dostlar. Keçək evin içinə. Əziz dostlar. Girən kimi dostlar. Sağ tərəfdə mətbəx hissəmiz yerləşir. Gördüğünüz gibi bütün mebellerin təhsis olunur. Her şey qaydasındadır. Bütün aksesuarlar da yerindədir. Koridordan giren kimi sol tərəfdə bir yataq otağımız var. Değerli dostlar. Gördüğünüz kimi. Koridordan giren de sol tərəfdə növbəti yataq otağı. Burada geniş. Və tam təmirlidir. Koridorun baş hissəsində qonaq otağıdır dostlar. Gördüyünüz kimi qonaq otağı yerləşir və qonaq otağından növbəti bir yataq otağına keçid var və bir yataq otağı da burada yerləşir. 3 yataq otağı, 1 qonaq otağı. Dostlar, koridorda sağ hissədə bura hamamdır. Gördüyünüz kimi aksesuar quraşdırılıb, mülkiyyət sistemi var. Hər şey yer yerindədir. Dostlar, bir dənə də bax. Arxalı burada var. Orada da ünitəz var, burada da var. Əziz dostlar, dəyərli izləyicilər, bu evin start qiyməti 92 min manatı real alıcı ilə razılaşma olar, tam əşyalı vəziyyətdə satılır. Allah hər kim alsa xeyrin versin. Allah ev arzusu olanlara ev qismət eləsin. Allah'a əmanət olun. Hələlik.